Mentalitet məsəl üçün bizim mentalitetimiz var. Məsəl üçün Azərbaycanda kişi ilə qadın fərqlənir. Bu mentalitetimizə uyğun bir şeydir. Amma Avropaya gedəndə artıq qadınla kişinin eyni hüquqa malikdirlər. Amma Azərbaycanda kişi sözü kişi sözüdür. Məsəl üçün ailə quranda gərək böyüklərin məsləhətinə ailə qurulsun, elçi gəlinsin. Qızlarımız ata evindən, ata ocağından xeyir dua ilə yəni gəlin köçsünlər, ən azından bu. Çox açıq geyinmək, çox müsəlmana bizdə yaraşmır da, bizə əslində bu olmamalıdır. Bu mənada geyim qaydalarına fikir vermək lazımdır, danışıq qaydalarına fikir vermək lazımdır. Marşruta yaşlılar minir, qocalar minir, hamilə qadınlar minir. Ona görə görsən ki, bugün çoxları ayağa qalxmaq istəmir. Amma ki, mənim üçün ən önəmlisi ki, məsə özümdən asılı olmayaraq cavab verməliyəm ki, qalx ayağa bu oturmalıdır. Doğmalara hörmət, bu bütün dünyada belədir, Azərbaycanda da belədir. Yaxınlara yada salmaq, keçmişə hörmət, ölüləyə hörmət, bizim bu qanımızdadır da. Mentalitet sözünü mən qəbul eləmirəm. Çünki mentalitet bizim ruhumuzdur. Onlar ki, o sözü yerinə biz elə milli ruhumuz deyək. İndi o qədər də böyükə hörmət yoxdur keçmişdəki kimi. Cavanlar biraz o qədər də nətərdim, dəyər vermir. Amma keçmişdə başqa cür idi. Gedirsən, avtobusa minirsən, bir də görsən saymır, durmur. Amma mən yaşlı adam uşaqlığa yer verirəm. Xaricə gedirlər, gəlirlər, xaricə təhsil alırlar. İnternet, yəni ki, şəbəkəsi, sonra başqa şeylər, yəni təsir eləyir də. Bu mentalitetə adəti yoxdur axı. Zamanın tələbidir bu, zamanın tələbidir. O geyimdir, filan şeydir, filan şeydir, danışıq, nə bilim, nə o mentalitetə heç bir adəti yoxdur. Yəni ki, hərə öz yerini bilməlidir də. Kiçiklə kiçik kimi, yəni böyüklə böyük kimi davranmaq lazımdır. Ən birincidir ki, böyüklərə hörmət. Yəni bu bizim İrsimizdə vardı, yəni lazımdır. Ancaq böyüklərə, yaşlılara ancaq hörmət eləmək lazımdır.